Komissiya sədri Mir Nəsib Sultanovun sözlərinə görə, Cəlilabad rayonunda seçici siyahları dəqiqləşdirilərək məntəqələrə paylanıb. Həmçinin seçicilərin səsvermə kabinələri quraşdırılaraq hazır vəziyyətə gətirilib. Seçkilərin tam şəffaf keçirilməsi məqsədi ilə hər cür şərait yaradılıb. Bu məqsədlə 12 məntəqədə web kameralar quraşdırılıb. Həmçinin məntəqələrə əlillər üçün pantuslar da gətirilib. Mir Nəsib Sultanov qeyd etdi ki, bu ilki seçkilərdə Cəlilabad rayonundan 1416 gənc ilk dəfə səs verəcək. Mərkəzi Seçki Komissiyasının təlimatları əsasında aşağı seçki komissiyaları sədirləri və katibləri üçün keçirilən maarifləndirici treninglərdən danışan dairə sədri seminarlarda seçki günü ilə bağlı təlimatların verildiyini diqqətə çatdırdı. Seçki günü nə lazımsa onlara başa salınır, protokolların doldurulması, seçkilərlə hər hansı bir münasibətdə yaranan bəzi çətinliklərin aradan götürülməsi və eləcə də o seçki günü yəni günün əvvəlindən axırına qədər bütün tədbirlər həyata keçiriləcəkdir. Qeyd edək ki, 2013-cü il 9 oktyabr tarixində Azərbaycanda növbəti prezident seçkiləri keçiriləcək. Bu seçkilərdə 67 saylı Cəlilabad şəhər seçki dairəsindən 36 məntəqədə 38780 nəfər seçici səs verəcək. Aytən Sakitqızı, Eşən Feyzullayev, Zahid Aydınoğlu, Cəlilabad.